Birinci vitse-prezident Mehriban Əliyevanın dahi şair İmadəddin Nəsiminin yubileyi münasibəti ilə bir gündə 650 min ağac əkilməsi təşəbbüsünün həyata keçirilməsi üçün görülən hazırlıq işləri yekunlaşmaq üzrədir. Onun sözlərinə görə bu təşəbbüs çərçivəsində rayonun bütün yaşayış məntəqələrində 10 min ağac əkiləcək. Ramiz Şabanov əlavə edib ki, rayonun giriş çıxışlarında o cümlədən Bərdə Geranboy, Bərdə Tərtər Ağdam yollarının Olimpiya idman kompleksinin ətrafında müxtəlif növ ağaclar əkiləcək. Yalnız Olimpiya idman kompleksinin ətrafında mindən çox ağac əkiləcək. Bu işlərə hazırlıq məqsəd ilə kəndlərin giriş və çıxışlarında, yol kənarlarında ərazilərin amarlanması, çalaların qazılması işi başa çatıb. Ağac əkmə tədbirlərində bütün rayon ictimaiyyəti fəal iştirak edəcək. İcra başçısının müavini ağac əkmə tədbirləri zamanı əsasən Eldar Şamı, Çinar, Akasiya, İdə, Çökə və digər ağacların əkiləcəyini də söyləyib. Qeyd edək ki, dekabrın 6-sında birinci vitse-prezident Mehriban Əliyevanın dahi şair İmadəddin Nəsiminin 650 illik yubileyi münasibəti ilə bir gündə respublikamızda 650 min ağacın əkilməsi təşəbbüsü həyata keçiriləcək. Azərbaycan tarixində ilk dəfədir ki, bir gün ərzində bu qədər çox ağac əkiləcək. Bütün ağaclar meşə təsərrüfatı mərkəzlərinin və Azərbaycan Yaşıllaşdırma və Landşaft Quruluşu Açıq Səhmdar Cəmiyyətinin 17 tinglik sahəsində yetişdirilib. Əkiləcək ağaclar arasında həm meşə cinsli, həm də meyvə ağacları olacaq. Kütləvi ağac əkmə tədbirlərinin keçiriləcəyi bir gündə əsasən Xan Çınarı, Eldar Şamı, Sərif, Akasiya, Söyüd, Göyrüş, İdə, Zeytun, Qaraqaç, Əncir, Qovaq, Şaftalı, Gəvalı, Alma, Cökə, Qızlağaç, Saqqız, Katalpa, Çınar, nar və sair ağaclar əkiləcək.